İmplant dişlər itirilmiş dişlərin forma və funksiyalarını bərpa etmək üçün bir vasitədir. Gördüyünüz kimi, çənə sümüyündə itirilmiş dişləri əvəz edən implantlar yerləşdirilir. Onun üzərinə ağızda diş tacını əvəz edən abatmentlər bağlanılır və onun üzərinə isə metal keramika və ya zirkondan hazırlanmış qapaqlar düzəldilir. İmplant dişlərin bir sıra üstünlükləri var. İmplantlar qonşu dişləri yonmadan diş sırasını bərpa etməyə imkan verir. İmplant üstü qapaqlar görünüşünə görə estetikdir və təbii dişlərdən seçilmir. İmplant üstü dişlər ağızda itirilmiş dişləri tam əvəz edir və çeynəmə funksiyasını ən effektiv şəkildə icra edir. İmplantlar çeynəmə zamanı çeynəmə təzyiqini bərabər paylaşdırır və çənə sümüyündə atrofiyanın qarşısını alır. Hər implant diş təxminən 8-10 dəqiqə ərzində qoyulur.